davam edək. Pandemiyanın uzunmüddətli davam etməsi xarici dövlətlərlə yanaşı ölkəmizin də ərzaq təhlükəsizliyi məsələsinə daha həssas yanaşmanın vacibliyini göstərdi. Bu məqsədlə Aqrar Sığorta Fondu ölkədə meyvə bağlarının düzəşdirlə sığortalanması prosesinə artıq start verib. Məqsəd ərzaq təhlükəsizliyi ilə yanaşı xaricə ixrac potensialının da artırılmasıdır. Daha ətraflı növbəti sujetdə. Ölkədə iqtisadi məqsədlərlə ən çox əkilən meyvələr xurma, ərik, şaftalı, albalı, giləs, alça, gavalı, heyva, alma, armud, çiyələk və nar dövlət dəstəyli aqrar sığortanın əhatə etdiyi məhsulların sırasına daxil edilib. Buna görə də əkinlərin sığorta haqqının yarısını dövlət ödəyir. Sadalanan meyvələrin xaricə ixracı təkcə 2021-ci ildə Azərbaycana 180 milyon dollardan çox gəlir gətirib. Aqrar sığorta agentliyindən verilən məlumata görə, ölkədə əkilən meyvə ağaclarının 95%-inin sığortalanması nəzərdə tutulub. Aqrar sığorta fondu ilə sığortalanmış, sığorta təminatı almış fermerlər sığorta haqqının 50%-ni ödəniş edirlər və sığorta haqqının digər yerdə qalan 50%-i isə dövlət tərəfindən qarşılandığından və bu fermerlərə olan bir dəstəyidir. Ümumiyyətlə sığorta tamamının əsas prinsipindən ibarətdir ki, həmin fermerlər tam olaraq arxayin formada öz təsərrüfatları ilə məşğul ola bilərlər və onların hər hansı bir bədbəh hadisə, hər hansı bir risklərdən hadisə baş verərsə, bütün məsuliyyəti sığorta şirkəti öz üzərinə götürülür və onların təsərrüfatı demək olar ki, dayanıqlığını təmin etmiş olur. Meyvə bağları üçün sığorta tarifləri belədir. Albalı 3 tam %36-dan 7 tam %31 faizədək, alça və gavalı 3 tam %49-dan 7 tam %62 faizədək, alma və armud 3 tam %26-dan 7 tam %6 faizədək, çiyələk 2 tam %76-dan 6 tam %14 faizədək, ərik 2 tam %19-dan 4 tam %48 faizədək, giləs 3 tam %56-dan 7 tam %81 faizədək, nar 1 tam %62 3 tonun 8%dək, şaftallı 2 tonun 55%-dən 5 tonun 34%-də, xurma 2 tonun 14%-dən 4 tonun 36%-də idi. Qeyri neft sektorunun inkişafında əsas paya sahib kənd təsərrifatı da. 2021-ci ildə bu sahədə məhsul istehsalı və ixracı hesabına ölkə büdcəsinə 2 milyard dollardan çox gəlir əldə edilib. Milli məclisin üzvü Əli Məsinli deyir ki, kənd təsərrifatından qazanclarımızı daha da artırmaq üçün fermerlərə güzəştli şərtlər təklif etməliyik. Məsələyə iki nöqtəyə nəzərdən yanaşanda, deməli, məhsul sığortalanmasının etibarlı mexanizminin yaradılması, həm əhalinin həm də məhsullarla təminatının yaxşılaşdırılması, həm də bir hissəsini xaricə satmaqla əlavə valyuta gətirmək, valyuta mənbəyini genişləndirmək nöqteyi-nəzərdən həm əhəmiyyət kəsb edir. Onu da qeyd edək ki, aqrar sığorta qaydalarına görə meyvə bağları, təbii fəlakətlər, üçüncü şəxslərin hərəkətləri digər risklərdən sığortalanır. Əqrar sığorta tarifləri meyvələrin növündən və əkin sahəsinin yerləşdiyi ərazidən, eləcə də seçilən sığorta zərfindən asılı olaraq dəyişir.